Keçmiş məcbur köçkün statüsü olan vətəndaşlarımızın adı siyası var. Onların demək içərisində hansı hissəsinin dövlət tərəfindən evlə artıq təmin olunduğu, hansı hissəsinin isə hələ də evlə təmin olunmadığı və belə deyək ki, müvəqqəti yaşayış məntəqələrində yaşadıkları barədə məlumatlar var. Hansı hər bir rayon üzrə, hər bir yaşayış məntəqəsi üzrə sözsüz ki, böyük qayıdış prosesi başlayarkən bütün bunlar hamısı nəzərə alınacaqdır. Bununla bağlı su işçi qrupu fəaliyyət göstərir və onlar bütün burada bu məsələ ilə bağlı, yəni bu böyük qayıdışla bağlı həm iqtisadi, həm sosial, həm hüquqi aspektləri ilə bağlı məsələləri hal-hazırda araşdırırlar və əminəm ki, yaxın zamanlarda növbəti il ərzində o işdə uğurla yekunlaşacaq və artıq böyük qayıdışın hazırlıq mərhələsinə keçəcək.